Feliz bilmeyenler için biz sözü 16 yıl evvel ben rahmet edildiğimde həmin yerdə, hansı ki akademiyada ben size kızgın edeyim. Sözün düzün yerinde. Bu da olabilir ki o, şeyden bu söz söhbətdən irəli gəlirdi. Bunu 16 yıl sonra etiraf edirəm. Lakin eti ben dediği kimi her şeyin zamana ihtiyacı var imiş. Həqiqətən. Zaman göstərdiyi şey, məsələn, 16 ildən sonra Elçi bərin bütün qohumları adından deyə bilmərəm. Amma əş təyyət qohumları sizin arxalıdır. Sevir. Əli bəy. Sağ olun. Siz əş təyyət. Siz əş təyyət. Əş təyyətin adından bu dəqiqə hamısının çətləri bilirsiniz yaydır. Hamısı oradadır. Əş təyyət, hamısının əş təyyətin adından mən danışmağa səlahiyyətim çatır. Sağ olun. Sizin arxalıdayıq. Bu gün görürsünüz, kulağınız xalq cəbhəsinin gülüdür. Bütün Azərbaycan xalq cəbhəsi. Onun üstündə heç nə yox, heç nə yoxdur. Biz çatmışıq, qəbul eləmirik onları. İkimiz. Bu gün sizin bağlı, sizə nə qədər böhtan verirlər. Bəyi zəhərləməkdən. Hər şey. Heç biri baş tutmayanlar, Əli bəy. Biz sizin getdiyiniz həyat yolu analiz eləyəndə. Görürük ki, doğrudan da bu yolda sizsiniz. Sağ olun. Və dönməyəsiniz.